Mediyanın İnkişaf Agentliyinin tərəfdaşlığı, Türk İşbirliyi və Koordinasiya Agentliyi, Anadolu Agentliyi Xəbər Akademiyası və Türkiyə Radio Televiziya Qurumunun təşkilatçılığı ilə Distant Təhsil layihəsi çərçivəsində Böhran vəziyyətlərində jurnalistika beynəlxalq onlayn təlim proqramı işə başlayıb. 12-14 iyulda Zoom platforması üzərindən video konfrans formatında keçirilən təlimdə dünyanın bir çox ölkələrinin jurnalistləri ilə yanaşı Azərbaycanın çap, onlayn və audiovizual media subyektlərini təmsil edən 20 jurnalist iştirak edir. 3 günlük təlim zamanı böhran və münaqişə bölgələrində jurnalistika, dezinformasiya qarşı mübarizə, yalan məlumatların artmasında sosial şəbəkələrin rolu, jurnalistika və etika münaqişə bölgələrində humanitar hüquq və prinsiplər, beynəlxalq hüququn pozulması anlayışı, axtarış və ixtilas etmə işləri barədə məlumatlandırma, fəlakətdən ixtilas olan ailələrin ehtiyacı duyduğu məlumatlar, münaqişə mühitində jurnalistin təhlükəsizliyi və psixologiyası, böhran və münaqişəli bölgələrdən xəbər çatdırmağın yolları və digər mövzularda media nümayəndələrinə TRT-nin mütəxəssislər tərəfindən mühazirələr oxunacaq. İngilis dilində təşkil olunmuş beynəlxalq təlim rus, ərəb, fransız və türk dillərinə sinxron tərcümə edilir. Layihə çərçivəsində iştirakçıların qiymətləndirilməsi əyyata keçiriləcək. Təlimlərdə fərqlənmiş jurnalistlərə müvafiq beynəlxalq sertifikatlar təqdim olunacaq.